Neftdən asılılıq məsələsini davam etdirmək istəyirəm. Elə ölkələr var ki, ümumiyyətlə onlar neft gəlirlərinin istifadəni dondururlar. Yəni gələcək nəsillərin istifadəsini saxlamaqdan ötürü. Elə ölkələr var ki, onlar limit müəyyən edirlər ki, həmin limiti aşmaq olmaz. Sizcə Azərbaycan, mən bilirəm ki, Azərbaycanda da neft strategiyasında bu sözlər yazılıbdır ki, biz istifadə edərkən mütləq gələcək nəsilləri də saxlamağa çalışmalıyıq və s. Sizcə hansısa bir dəqiq limit olmalıdırmı ki, neft gəlirlərinin büdcəyə transfer bu həddi aşa bilməz və olarsa sizcə bu limit nə qədər olmalıdır? Mən hesab edirəm ki, olmalıdır. Əvvəla qeyd edeyim ki, 2012-ci il büdcəsinin, yəni bunu daha sadə desək, 5 manatından 4 manatı neftin puludur. Yerdə qalan 1 manatı neftdən sektordan gələn puldur. Və həqiqətən də doğru buyurursunuz. Azərbaycanın neft və qaz gəlirlərinin uzun müddətli dövrdə istifadəsi, idarə olunması strategiyasına qeyd olunur ki, neft gəlirlərinin pik olduğu dövrdə həmin gəlirlər 25% gələcək nəsillər üçün saxlanılacaq. Biz hal-hazırda piki yaşayırıq. Hal-hazırda biz piki yaşayırıq və hal-hazırda həqiqətən demək olar ki, gəlirlərin yarısı xərclənib, yarısı qalıb. Çünki bizim hesablamalarımız göstərir ki, indiyə qədər söhbət oktyabrın 1-nə olan məlumata görə ölkəyə 61 milyard dollarlıq neft gəlirləri daxil olub və onun biz 29 milyard dollarını xərcləmişik, 32 milyard dollarını isə saxlayırıq. Mən hesab edirəm ki, neft pulu bölüşdürülməlidir, xərclənməyə də getməlidir, saxlanılmalıdır. Amma xərclənməyə gedən hissəni biz mütləq limitləşdirməliyik və bizim hesablamalar göstərir ki, bu 25% həcmində olmalıdır. Vətən, mənim yadıma gəlir, ilk dəfə transfer baş verəndə neft gəlirlərindən dövlət büdcəsində bu barədə qəzetlər də yazırdılar. Bu barədə deyilirdi ki, o rəqəm də mən xatırlayıram ki, ilk dəfə 100 milyon idi. Amma bu hər il arta getdi və biz artıq öyrəşdik ki, hər il bizdə bu transferin məbləği, miqyası artır və indi siz artıq dediniz ki, 9,9 milyard, yəni bu çox böyük bir məbləğdir. Mənə maraqlıdır ki, bu qədər məbləği, bu qədər transferi nə ilə əsaslandırırlar? Həqiqətən bizim bu qədər transferə ehtiyacımız var? Varlığa nə darlıq? Bizdə o variant işlədilir də bu dəqiqə. Yəni Azərbaycanın bu dəqiqə gəlirlərinin əsas hissəsini burada qeyd olundu. Neft və qazdan olan gəlirlər təşkil edir. İxracını mən qeyd elədim. 93% neft və qazdır. Başqa ixrac məhsulları yoxdur. Çox azdır Azərbaycanda. Yəni Azərbaycanda qeyri-neft sektorunun inkişafı yüksək səviyyədə getmir. Bunu heç kim inkar etmir. Ona görə də bu indi Qubad müəllim dedi 25% hədəf götürüb oraya gəlmir. Mən ona razıyam. Yəni bu hədəfə nə vaxt çatmaq mümkündür? Bunu heç kim deyə bilməz bu gün. Bayaq mən qeyd elədim. Azərbaycanın bu gün xaricdə saxlanan pullarının taliyi necə olacaq? Bu gün onu heç kim deyə bilməz. Mən şəxsən 1%-lə Azərbaycan pullarının xaricdə saxlamasını əleyhinəyəm. Çünki sən burada əhaliyə baxışda mənə 30%-nə, 20%-nə, 25%-nə kredit verirsən sahibkara, amma öz pulunu xaricdə saxlamısan 1%-nə oradan gəlir götürürsən. İldə sən 150 milyon, 200 milyon götür. Bu, belə götürəndə Azərbaycan üçün heç nədir. Yəni o pulları daha çox Azərbaycana cəlb eləmək lazımdır ki, Azərbaycanda biz heç olmasa bir 4-5 il ərzində qeyri-neft sektorunu inkişaf etdirək ki, o həddə gəlib çata bilək.